Vamos lá, Jordanus. Pode me dar bir April Julius Junudu indi nənəmdən mən gedirik əmimcilə belə sarfatlaşırsam belə deyirsən sizin evə qalq gəlir onlar deyirsə ki yox deyicəm ki onlar qapını bağlayın ördəklər də gəlməsin əslində o günə hə günə çıxdıq hə əslində o belədir sizin evə qalq gəlir hə qapını açın ördəklər də gəlsin elə bir şey Bu da belə yaxınlaşırıq. O binadır. Yavaş-yavaş gedək. Sonra da gedirik qonağa. Burum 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 burum. Burum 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 burum. Yo, indi nə lazımdır? Belə qaldı. Doğa. Oha. Hə, yaxşı. Bu nə isti oldu, ya var. Oldu. Hə. Sağ ol. Belə daha da yaxşıdır. Dostlar, söz vermişəm ki, əgər bu yaz 20 abunəliyim keçsə, söz verdim ki, yayda hara gedirik. Oranı belə çəkirəm, reklam kimi eləyirəm. Nənə, nə demək istəyirsən? Deyirəm ki, hava çox gözəldir, bizə qonaq gedirik. Dünən yol sırağa gün bizim məhlənin yanındakı məhlə belə binaların üstündəki yoxdur, burada yoxdur, o tərəflərdə var. Belə şey, qırmızı nəsə var, qırmızı nəsə var, o. O belə uçmuşdur. Ay. Uşaqlar deyirdi ki, tornado kimi bir şey olacaq. Külək dayanıb, Allah bilir göy çayda yaxşı olar. Nənə, bunlara mənim dərdimi izahlayayım. Əgər dostlar, mən tez-tez belə gedirəm, neçə 100 kilometr zar belə gedəndən sonra böyrəyim ağrıyır nəsə. İndi də ağrıyım, deyib, buram ağrıyır. Allah haqqı. Və indi girir yaşıl vakitə, belə. Necədir bu kilosu? Bax. Bu kilosu necədir? Futbol kartlar da var. Hə dostlar, indi mağazadan çıxdıq. İki dəyə futbolçu kart aldım. Qalı keçirəməsə, o dəyə. İki dənə çıxdı, nənə. Hə, birində iki dənə çıxdı. Salam yaşadır. Belə, indi. O biri yetərdir. Uyda, bəxtimə baxın, birində iki dənə çıxdı, əla. Birində özü çıxdı, gördüm. O birisini də bilmədim. Əgər bu videoyu ya 32 min, yox, 10 min, hə, 10 min abunə olsa, 10 min dənə abunə olsa, mən çox sevinərəm və sizə tez-tez, səhər-axşam atacam videolar. İndi gəldik, dostlar, liftdən çıxdıq. Ayşə gözəl bir dənə büyük ev düzəldi, baxın, iki dənə stolla, belə balacadır. Mən yatdım. Belə şey olur. Mən sizdə qala bilim. Və bu günlə bu qədər. Keyif almışsınızsa, bu videoya əgər 10 min like gəlsə və yaxud da abunə olsanız,
çox sevinirəm və səhər axşam tez-tez videolar gələcək və bu günümə qədər sağ olun, çıxın, qalın və bay bay, canım.